Bu onadiya beynəlxalq xospitalında dünyaca məşhur italyalı professor Alfredo Galasi Azərbaycanda ilk dəfə unikal ürək əməliyyatı həyata keçirib. Bu əməliyyat barədə həkimin özü danışacaq. Salam həkim. Salam. No. Həkim Alfredo Galasi kimdir? Əvvəlcə özünüz barədə bir balaca məlumat verin. Well, yes, I am a professor of full professor of cardiology. Mən Palermo Universitetində kardiologiya sahəsi üzrə eləcə də Londonda Brompton Xəstəxanasında invaziv kardiologiya üzrə professor olaraq çalışıram. Həyatım boyu əsasən invaziv kardiologiya sahəsində fəaliyyət göstərmişəm. İndi mən bu gözəl şəhərə Avropadakı standartlarla eyni standartda olan invaziv kardiologiya proqramını başlatmaq və bu proqram ilə əlaqəli biliklərimi bölüşmək üçün gəlmişəm və bundan çox məmnunam. Belə bir tapşırığı yerinə yetirmək mənim üçün həm qürur vericidir, həm də böyük bir nailiyyətdir. Bu çox maraqlıdır. Çünki mən illər öncə 2016-cı ildə dəvət edilmişdim. Yəni bu xəstəxananın inkişafının şahidi olmuşam. Belə peşəkar səviyyəyə gəlib çatdığımız üçün çox xoşbəxtəm. Bunu qeyd etmək lazımdır ki, xəstəxana yüksək səviyyəli texnikaya və avadanlıqlara malikdir. Bununla yanaşı, burada olduğum 4 il ərzində həkimlərin də sərişdə və biliklərinin inkişafını şahid oldum. Mütləq bildirmək lazımdır ki, dövlət də xəstəxananın yüksək keyfiyyətli Avropa xəstəxanalarına yönəlik və daha üstün xidmət göstərə bilməsi üçün ciddi addımlar atır. Bu da mənim bu xəstəxanada həkimlərlə işləmək, bildiklərimi onlarla bölüşmək və həqiqi kardiologiya mühitinin yaradılması istiqamətində istəkli olmağıma bir səbəbdir. Building up this very strong reality in the cardiology environment. Həkim həyata keçirdiyiniz əməliyyatın unikallığı nədən ibarət idi? Well, um this is a very nice story because bunun hekayəsi səhsində çox gözəldir. Çünki bu mənim şəxsi təcrübəmə alaqəlidir. Bu təcrübə 2005-ci ilə dayanır. Koronar arteriyanın kroniki total tıxanmasını müalicə edəcək ilk şəxslərdən biri idim. Söhbət tam şəkildə tıxanmış koronar arteriyadan gedir. İnvaziv kardiologiyada bu əldə olunması çox çətin bir nailiyyətdir. Avropada bu çatışmazlığı müalicə edəcək ilk insanlardan biri də mən edim. Prosedurun özü Yaponiyada ilk dəfə tətbiq edilmişdi. Yaponiyalılar sinələrinin kəsilməsini istəmirdilər. Ona görə də bu üsulu yaratmağa başladılar. Bu üsul Avropaya ilk dəfə gələndə, 2005-ci ildə mən bu texnikadan istifadə edən ilk insanlardan biri idim. Prosedur zamanı perkutan daxil etmə telləri və aparıcı tellərdən istifadə olunur. Daha sonra Padanın kəsilməsinə ehtiyac qalmadan biz tıxanmış arteriyanı yenidən kanal halına çevirə bilərik. Bu çox vacibdir, çünki birincisi cərrahi əməliyyata ehtiyac yoxdur, ikincisi əməliyyat çox qısa çəkir, hətta 2 gün ərzində artıq xəstə evə buraxıla bilər. Üçüncüsü də 2005-ci ildə bu əməliyyat tətbiq olunduğu zamanlarda əməliyyatın uğurla keçməsi üçün 50% ehtimalvardısa, artıq yeni üsullar, yeni cihazlar, yeni strategiyalar olduğu üçün bu ehtimal 95%-dir. Həmçinin də yeni Stentlər də əməliyyatın uğurla keçməsinə kömək olur. Bu stentlər kiçik cihazlardır və biz onları arteriya daxilinə yerləşdiririk. 3-cü növ stentlər artıq kiçilmədiyi üçün çox etibarlıdır. Bunlar müdaxilə prosedurları nəhayət ki yalnız əməliyyat zamanı, həmçinin də əməliyyatdan sonrakı uzun bir dövr üçün uğurlu edir. Tək problemi o idi ki, xəstə diabet xəstəsidir. İnsulin asılılığı olan diabet xəstələri üçün risk faktorları daha çoxdur. Stentləri bu xəstələrə tətbiq etmək normal insanlara nəzərən daha çətindir. Buna görə də biz hər zaman müalicənin tətbiq edilməsi baxımından çox narahat oluruq. Eyni zamanda bu tip xəstələrdə qan təzyiqinin, xolesterolu, diabetin aşağı salınması üçün xəstələrdən ciddi pəhriz saxlamalarını, ciddi tibbi terapiya almalarını istəyirik. Sadalanan meqamların miqdarını aşağı salmaması prosedurun effektivliyinin uzun müddət qala bilməsi üçün vacibdir. This procedure effective long life. Həkim, ə, bildiyim qədərilə bu əməliyyat ilk dəfə Cənubi Qafqazda ilk dəfə keçirilib. Ə, bəs dünyada bu əməliyyat ə, ilk dəfə nə vaxt keçirilib və bu sizdən başqa bu əməliyyatı icra edən olubmu, nəticə necə olub? Əla, first of all, this kind of operation is called retrograde. İlk öncə onu qeyd etdim ki, bu tip əməliyyatlar total xroniki tıxanmanın retrograd şəkildə revaskularizasiya edilməsi adlanır. Prosedurun əsasında dayanan məqam odur ki, daha uğurlu ola bilmək üçün biz antiqrad yol əvəzinə, hansı ki, belə bir vəziyyətdə çox çətin olur, çünki arteriya tam şəkildə tıxanıb retrograd hissədən müşahidə hissəsinə çataraq və xüsusi tellər, mikrokateterlər və balonlardan istifadə edərək yan damarın yan şaxəsini birləşdirmək üçün ürəyin kontralateral hissəsindən istifadə edirik. Bu müdaxilələr çox mürəkkəbdir. Özünü bu işə həsr etmiş professional mütəxəssis olmaq və illərin təcrübəsini toplamaq lazımdır. Mənim məqsədimdə bu cür mürəkkəb prosedurlar üzrə bildiklərimi bölüşməkdir. Həkimlərin mütəxəssis olmasından başqa, eyni zamanda istənilən mümkün ağrılışmaqlarına daim tam hazırlıqlı olan komanda olması əhəmiyyət daşıyır. Hansı ki, anjoplastika standartı ilə oxşarlığı təşkil edir. Yüksək səviyyəli standarta nail olmaq üçün çox yaxşı avadanlıqlara, komanda heyətinə, anestezioloqa, cərrahlara, kardioloqlara və əməliyyatdan sonrakı müddətdə xəstələrin yüksək səviyyədə izlənilə bilməsi üçün reanimatoloqlara malik olmaq lazımdır. Bela prosedurun tətbiq olunması mümkünlüyü çox önəmlidir. Bu əməliyyat sinəsində kiçik ağrısı, kiçik simptomları olan və ya tənəffüs çatışmazlığı olan xəstələr üçün tətbiq oluna bilər. Bəzən hətta xəstə heç bir şey hiss etmir, ancaq bu cür tıxanmış arteriya ürəyə təsir göstərir və onu zəiflədir. Beləliklə, ürəyin daha yaxşı döyünməsi üçün qan vurmaq məqsədilə biz ürəyi açmalıyıq. Bu simptomlar həmin xəstələr üçün ən aktual məsələlərdir. Çünki biz artıq arteriyanı açanda xəstə özünü daha yaxşı hiss etməyə başlayır və öncədən sahib olduğu normal həyat tərzinə qayıdır. Ümumi olaraq desək, bu əməliyyat nəinki yalnız öncədən hər hansı bir problemi olmayan xəstələrə, həmçinin də öncədən koronar arteriya bypass grefti olan xəstələrə də aiddir. 5-10 ildən sonra bu greftlər yenidən qapanır. Ona görə də adətən başqa cərrahi müdaxilə tətbiq etmədən daxil oluruq. Öncədən qapanmış arteriyada yenidən kanal açmağa çalışırıq. Bu prosedur məs bizim sonuncu xəstədə tətbiq etdiyimiz üsulla, yəni retroqrad üsulla əldə oluna bilər. Digər vacib bir məsələ ondan ibarətdir ki, bəzi xəstələr müəyyən səbəblərə görə əməliyyat oluna bilməzlər. Məsələn, bizdə bir xəstənin başqa bir xəstəliyə aid problemi vardı. Buna görə cərrah tərəfindən əməliyyat oluna bilməyəcəkdi. Biz bu xəstəyə cərrahi xəstə olmasına baxmayaraq anjioplastika tətbiq etdik. Biz 3 damar üzərində 3 perkutan koronar müdaxilə, 3 anjioplastika yata keçirdik. Birini retrograd üsulla tətbiq etdik. Hansındakı tıxanmış arteriya var idi. Bir çox stentlər də yerləşdirdik. Lakin xəstə diabet xəstəsi deyildi. Əvvəlcə də qeyd etdiyim kimi, xəstə ciddi pəhriz planlı izləməlidir və xəstəyə tibbi terapiya tətbiq edilməlidir. Lakin nəticə davamlı və uzunmüddətli olacaq. Bunu anlamaq lazımdır ki, müasir dövrdə perkutan müalicəsi anjioplastika vasitəsilə bir çox xəstələrə tətbiq oluna bilər. Əvvəllər yalnız cərrahi əməliyyat olunacaq xəstələrə tətbiq edilsə də, indi isə anjioplastika əksər xəstələr üçün alternativ sayıla bilər. Əksər hallarda əgər xəstə artıq cərrahi əməliyyat tətbiq olunubsa ya da ağciyərlə əlaqəli və ya başqa müxtəlif səbəblərə görə xəstənin əməliyyat edilməsi mümkün deyilsə, həmin xəstələrə daha yaxşı olar ki, əməliyyat yenidən tətbiq edilməsin. Bərliklə retrograd üsulu tətbiq olunan müdaxilələr əksər hallarda çox faydalı və hətta deyə bilərəm ki, həyat xilas edici müalicədir be may be very life saving uh, uh, treatment for the patient. Həkim bildiyim qədərilə bu 48 yaşlı pasiyent ürəyində problemi hiss eləməyib. Bu müayinədən sonra ə, bu ortaya çıxıb ki, onda ürək problemi olub. Ümumiyyətlə ürəydə olan problemlər hiss olunmur. This is very interesting question because sometimes the patient can have the symptoms Bu çox maraqlı sualdır. Çünki bəzən xəstədə kəskin infarkt simptomları ola bilər. Bəzən heç gözlənilmədiyi bir anda xəstə heç bir simptomu müşahidə etməyə bilər. Bəzən isə sinə ağrısı və digər simptomlar müşahidə oluna bilər. Düşünülə bilər ki, bu sinə ağrısı ağciyər və ya başqa bir problemlə əlaqəlidir və ağrı bu şəkildə davam edər. Daha sonra artıq ürəyin funksionallığında problem olar. Bəzi səbəblərə görə xəstələr sinə ağrısını heç bir şəkildə hiss etməyə bilərlər. Əvəzində tənəffüs çatışmazlığı hiss edə bilərlər. Ancaq sadalananların hər biri eynidir və ürəklə əlaqəlidir. Analizlər düzgün aparıldığı zaman aydın olur ki, ürək düzgün bir şəkildə döyünmür. Səbəb isə arteriyadakı tıxanmadır. Buna görə də arteriya ürəyi qan axını ilə təmin etmir. Beləliklə ürəyin funksionallığı azalmağa başlayacaq. Ürəyin funksionallığında azalma müşahidə olunduğu zaman alternativ olaraq qeyd etdiyimiz anjioplastika əməliyyatı tətbiq oluna bilər. Bir daha qeyd etmək istəyirəm ki, çox sadə əməliyyatdır. Cərrahi müdaxilələrdən daha az mürəkkəbdir və cərrahi əməliyyat qədər effektivdir. Bir daha vurğulayım ki, bu qeyd olunanlar xüsusilə diabet xəstəliyi olmayan xəstələrə aiddir. Diabet xəstələri olan xəstələrə gəldikdə isə bu xəstələrin qanda şəkərin miqdarını aşağı səviyyədə saxlamaq və onları tez-tez yoxlamaq çox vacibdir. Yoxlanışlar zamanı da əmin olmaq lazımdır ki, bu stendlər açıqdır. And try to make sure that in the follow up these stands remain open during time. Həkim müasir texnologiyaların tibb sahəsinə tətbiqi yeni unikal əməliyyatların keçirilməsinə yol açdı. Başqa hansı unikal əməliyyatlar keçirilir? Konkret olaraq məsələn siz Bonoda yada həyata keçirirsiniz? So, apart of the uh, coronary artery disease uh, program, koronar arteriya tıxanması proqramından əlavə bizim gələcəkdə Bonadiada tətbiq edəcəyimiz xəstəliklərə dair digər proqramlarımız da var. Bu transaortik klapan implantasiyasıdır. Prosedur olaraq demək olar ki, arteriya tıxanması proseduru ilə eynidir. Cərrahi əməliyyat olmadan tətbiq edilir. Prosedurda klapanlar üzərində işləyirik. Bu zaman ürəkdə heç bir kəsim tətbiq etmədən klapanları dəyişirik. Müasir dövrdə bu Avropada çox geniş yayılır. Planımız ürəyi kəsmədən perkutan müdaxilə üsulu ilə həyata keçirilən bu implantasiyanı gələcəkdə buna dəyə də tətbiq etməkdir. Gələcək üçün digər bir məqsədimiz aritmiya ilə əlaqəlidir. Beləliklə, nəinki yalnız dərmanlar vasitəsilə, həmçinin də termobiliasiya vasitəsilə tətbiq oluna bilər. Termobiliasiya elə bir xüsusi üsuldur ki, onun vasitəsilə aritmiyanın başladığı hissə müəyyən edilib blocked. Bu da aritmiya problemlərini aradan qaldıracaq. Bu ürək ritminin problemidir, qan problemi deyil. Ancaq biz bu prosedurun da gələcəkdə bonadia da həyata keçirilməsini planlaşdırırıq. Bu üsul çox yüksək səviyyəli bir üsuldur və Avropada artıq mövcuddur. Proseduru həyata keçirmək, ürəyin xərtəsini çəkmək, aritmiyanın yüksəldiyi hissələrə daha çox fokuslanmaq, düzgün hissələri çıxarmaq üçün çox mürəkkəb avadanlıqlardan istifadə olunur və bu bizim Bonade üçün gələcək planımızdır. And this is our next plan for the future for Bonade. Həkim, dünyada o cümlədən də Azərbaycanda ölüm hallarının əksəriyyəti ürək tutmalarından olur. Və Azərbaycanda ürək xəstəlikləri ilə bağlı vəziyyət necədir? Necə qiymətləndirirsiniz? So regarding this uh, question is very important because heart disease accounts for more... Bu çox vacib sualdır. Demək olar ki 45%, 55% ehtimal olunur ki bu problemlər ürək xəstəliyi ilə əlaqəli olur. Bu göstəricilər analizlərin aparılması və müalicənin edilməsi üçün çox önəmli səbəblərdir. Azərbaycanda ürək xəstələrinə dair risk faktorları Avropa ilə müqayisədə yüksəkdir. Azərbaycanda ürək xəstəliklərinin artma səbəbləri isə daha çox siqara çəkmək, diabet xəstəliyi, artıq çəki və qan təzyiqinin olmasıdır. Digər tərəfdən, müasir dövrdə tibbi müalicələr, həyat tərzi, pəhriz, pəhrizlə əlaqəli təlimlər, çalışmalar da olur. Qeyd etmək lazımdır ki, onlar da çox effektivdir və müasir dövrdə istər klapan, istərsə də ürək ilə əlaqəli olsun, bu problemləri perkutan müalicə üsulu ilə həll etmək olar düşünürəm ki, müasir dövrdə problemləri həll edə bilmək bütün əhalə arasında ürək xəstəliklərinin səviyyəsini aşağı salmaq üçün yaxşı üsullar var. Düşünə bilərik ki, gələcəkdə də tibbi müalicə, həyat tərzi təlimləri və qeyd etdiyimiz müalicə üsullarının köməyi ilə biz Azərbaycanda ürək xəstələri hallarının sayını azalda bilərik. Invasive or not invasive, we we might basically reduce the amount of heart disease in Azerbaijan a lot. Təşəkkür edirəm həkim, çox sağ olun. Çox. Gəldədək ki, Bonadaya Beynəlxalq Kospitalında unikal ürək əməliyyatı həyata keçirilib. Həmin əməliyyatı icra edən həkim dünyaca məşhur italyalı professor Alfredo Galassi idi. Biz Alfredo Galassi ilə həmsöhbət olduq, görüşənədək.